Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İyulun 18 saat 21:15 radələrində Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanunlu erməni silahlı dəstələri Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqeylərinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bu arədə bir qaza Müdafiə Nazirliyindən bildirilib. Ordumuzun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bundan başqa iyulun 19 saat 00:40-dan 01:40-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri İsti Su Basar Keçər rayonunun Yuxarı Şorça və Kafan rayonunun Acıbac yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İsti Su Molla Bayramlı və Naxçıvan Muxtar Respublikasının Culfa rayonunun Boy Əhməd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bölmələrimiz tərəfindən cavab tədbirlər görülüb.